Azərbaycanda 2 nəfər meymun çiçəyi testi verib. Bu gün üçün meymun çiçəyi ilə bağlı ölkədə yoluxma faktı qeydə alınmayıb. Səhiyyə Nazirliyinə Unikala verilən xəbərə görə epidemioloji vəziyyət diqqətlə izlənilir və şübhəli hallar qeyd edildikdə PCR üsulu ilə laborator diaqnostika üçün bütün imkanlar mövcuddur. Testlərdən istifadəyə gəldikdə bu günə qədər 2 testdən istifadə edilib. Müraciət edənlərdən test nümunələri götürərək xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə göndərib. Hər iki şəxsin test nəticəsi neqativdir.